Hər kəsə salam, Üznət kanalına xoş gəlmisiniz. Dostlar, bu günki videoda biz kompüter üçün VPN haqqında danışacağıq. Yalnızca bundan öncə biz telefon üçün VPN haqqında danışmışdıq, yəni öncəki videoda. Buna dair ətraflı məlumatı siz ekran sağ güncüdə tapa bilərsiniz. Bugünkü videoda bizse kompüter üçün VPN haqqında danışacağıq. Əslində bir sıra VPN-lər mövcuddur. Yəni bugünkü videoda biz konkret olaraq söyləyəcəyik ki, bu VPN-i yükləyib və ondan istifadə edilin və ya xüsusi digərini yükləyin. Sadəcə olaraq bu VPN-lərə sayı həqiqətən də çoxdur və hər hansı birindən istifadə edə bilərsiniz. Məsəl üçün ZenMate adlı VPN mövcuddur. Ondan istifadə edə bilərlər və ya ümumi yazmaq olar ki, kompüter üçün ə, deməli pulsuz VPN. Əsası odur ki, pulsuz olsun. Nəyə görə? Çünki buna görə əlavə ödəniş eləmək mənim izənliyimcə, yəni o gedə-də məqsədə uyğun deyil. Sadəcə olaraq bu günki videoda mən nə söyləmək istirdim? Belə bir sual yaranır sosial şəbəkələrdəki. Əgər mənim internetim yoxdursa, mən ümumiyyətlə kompüterə VPN-i necə yükləyə bilərəm ki, həmin internetdən sonra istifadə edim? Əslində sualın cavabı çox asandır. Bu çünki nə nə olar? Məsəl üçün əgər evdəki internetiniz çalışmırsa, sadəcə olaraq telefonunuzu ə, modem kimi istifadə edə bilərsiniz. Əgər sizin telefonunuzda əlbəttə ki, bu imkan mövcuddursa, modem kimi mövcuddur. O zaman telefonunuzu modem olaraq istifadə edə bilərsiniz ya Wi-Fi üzərindən, ya da ki USB kabel üzərindən kompüterə qoşa bilərsiniz və ondan sonra həmin VPN-i yükləyə bilərsiniz. Nəyə görə? Çünki bildiyiniz ki, mobil internet üzərindən, yəni mobil operatorların interneti üzərindən siz istənilən brauzeri aça bilərsiniz. Stənilən brauzer dedikdə məsəl üçün Google və yaxud digər brauzerlər aça bilərsiz. Hal-hazırda hər hansı bir məhdudiyyət məhz sosial şəbəkələr üzərindən edilir. Və bu qədər dostlar, əslində çox qısa bir videodur və əgər hər hansı bir suallarınız varsa, komment olaraq qeyd edə bilərsiniz və ehtiyac varsa, telefonumadım kimi kompüterə qoşma haqqında da bir video çəkə bilərəm. Yox, əgər siz istəyirsiniz ki, ətraflı hansı VPN daha yaxşıdır və hansı VPN-i quraşdırmaq gərəkirsə, kompüterə hansını gərəkmirsə, o barədə ə, video çəkilməsini istəsəniz, onu da komment olaraq qeyd edə bilərsiniz. Kanalımıza abunə olmağını unutmayın və növbəti videolarda görüşməyə ümid edirəm.